Hamıya salam. Gəlmişəm Salih Ustanın yanına. Sizin çoxdan soruşduğunuz bir mövzuya görə bu dəfə dizellərimizi yoxlamaq istəyirik. Düzdür, bir qədər yəni çətinliklərimiz var. Ona görə dizeli həmişə rahat yoxlaya bilmirik. Amma yenə bacardığımız qədər bugün dizel necədir? Biraz əlavələrimizlə bir daha fərqə baxmağa çalışacağıq və Salih Usta da hazır. Bəli, salamlayıram mən də hər kəsi, bizi izləyənləri. Dizel bilirsiniz ki, yoxlaması çətindir. İndi burada duzdan, yağdan, zaddan belə gətirmiş ki, hərəsindən bir damcı qatıb dilimizə vurub baxacaq görə nə kimi dəyişikliklər var. Əsasən bizim video çəkilişimizin məqsədi odur ki, hansı yanacaq doldurma məntəqəsində nə nəyə görə fərqlənir. Sadəcə olaraq budur. Biz laboratoriya şəraitində bunları yoxlamırıq. Sadəcə olaraq fərqləri yoxlayırıq ki, siz də biləsiniz. Bəli, burada yəni nümunə götürdüklərimizdən burada şah oildir. Yəni yaxındır deyə oradan götürülür həmişə. Yaxındır deyə bunlardır, ən yaxınları. Lukoil götürülür. Lukoil Nargilə yolunda, Toyota servisin yanındakı. Sokar. Sokar, Naxçıvanskidən düşəndə qabaqda, sağda. Aha. Bu da Tasoildir. Suraxanı yolundakı sol tərəfdə, bəli, yaşlı Zapravka var, Tasoil. Bu nə dizeldir? Bu da naməlumdur. Bunun da bir dənə bizim müştərimiz var. O böyük demək olar ki, Avro 6 traktorları var. Onlar da istifadə edilir. Bu da hardan indi vurur bilmirəm. Adını da naməlum yazmışam ki, o da onu yoxlar. Amma o bunların sağlam görsənər indi baxar ona. Bir dənə də həmin o deyirdi ki, Avropa dizeli. Bu da Avropadan, Almaniyadan gələn, yəni Y klasının üzərində. Cəmi bu qədərdir də. Cəmi bu qədər bax gətirə bilmişik. Biz bunu da necə yoxlayacağıq bilmirəm. İndi baxaq. Çünki bizə indi özünüz də görəcəksiniz ki, bu cihazlar uzundur və cihaz uzun olduğuna görə lazım boy verməlidir ki, bunun kəsavətini, yəni bunun sıxlığını yoxlamaq. Yəni sıxlığıdır, yağlılığıdır, nə müəyyən edə biliriksə ona baxacağıq və eyni zamanda orada bir dənə də Ekto var əlavə. Hə, bu da Ekto-muz da var. Deyirlər ki, Ekto yəni qatanda. Hə, Ekto deyilən şey budur yəni. Ekto deyilən şey budur. Benzin üçün ayrıdır, dizel üçün ayrıdır. Benzin üçün ayrıdır, dizel üçün ayrıdır. Yoxlayaq, baxaq. Gəlin başlayaq elə bu naməlumdan. Görək neçə verir və obrislər təbii ki, onunla müqayisədə bilinəcək. Həmin o qatılıq, sıxlıq məsələsini deyirik. Harada diyandısa burada, o nöqtədədir, 850 səviyyəsindədir indi. 850-dən azdır. 845, 850 oradadır, 840 burada. Ay, sol, ikisinin ortasındadır, 845. Bax, belə istiliyinə də baxaq, yanacağın istiliyinə də baxalazıda sizə göstərim ki, 31 dərəcə. 31 dərəcə. Bax, 31 dərəcədə 845. Düzdürmü? Yox, 855. 845. 845, bəli. 45 kəsəvət göstərdi. Yax, bunu nəyə indi? Bunun o Ekton indi əlavə. Bir də ona baxaq, sarı üstə. Buna baxaq, görək, bu nə verir? Çünki bu da bəlli bir rəqəm verir. Ən azından rəqəmlərin bir-birlərindən fərqidir. Yəni, biz həmişə bunu Oktanda yoxlamışıq, amma Setanda da nəsə verir o verməyinə. Baxaq, görək, nə göstərəcək? Sadəcə bir-birlərindən fərqini görək. 99. 99. Bir də baxaq. 99. Bu naməlum. Yaxşı, indi müqayisə üçün bunu bir dənə Avropa dizelinə salaq, tez baxaq. Bunu, hə, bir dənə baxaq. Görək, yəni ən azından bu rəqəmin fərqinə baxaq. Görək, fərqi nə qədərdir. Avropa dizelini çətin də əldə eləmək, amma ən azından bu rəqəmlərdə görək fərq varmı, yoxsa yoxdur. 99-dür, bəli. Bu da 100. Bu da 100-dür. Hə, bir fərq eləyir. Bu, bir də salın bizim Azərbaycan yanacağının içərisinə baxaq. Bu 100. Bu 100-dür. İndi birazdan bir əlavələr də eləyərik, amma hələlik bu əsas məsələləri baxaq. Bu da 99-dur. Bu da 99-dur. Bir əmsal burada dəyişir. Fərq var, hə. Bununla Ekto indi əlavə edir, yoxsa axırda birinin üzərində eləyərik? Sizin axırda, ya sizin eləyirsən də eləyək daha bir dəfəlik. Ya hamısına ehtiyac yoxdur, Ekto birinin, bir dənəsini eləyəcək. Bir dənə Ekto əlavə eləyək. Madam ki, indi bu rahat durub yerində. Ekto da eləsin əlavə eləməliyik, Rəq bəy. Bunu da eləyərik, nəyə görə qarışdıraq ki, həll olmaz. Bunda həll olmayacaq. Yaxşı. Sokar da eləyərik. Aha, hansının ki ehtiyacımız var. Bunu boşaldaq onda. Keçək Tasoil-a. Ona da baxaq, görək eyni, yəni bizə yenə də Salih Usta dediyi kimi, yəni söhbət ondan getmir ki, mən peşəkar laborator şəraitdə bunu yoxladım və dedim. Sadəcə fərqi görün. Eyni şərtlər altında onların bir-birlərindən fərqlənən rəqəmləri yenə də biraz düşündürür. Hətta rənglərində də belə görürsən ki, bax bayaqkı rəngi görürsüz tünd idi. Tünd idi. Amma bunlar demək olar ki, o deyir, bir mənbədən gəlir. Bunlar elə bir mənbədən gələnlərə oxşuyur. Yəni bizim bu ənənəvi yanacaq doldurma məntəqələrindən aldıqlarımız. Eyni şərtlərlə də onları yoxlamağa çalışırıq. Birinci sıxlığını yoxlayaq. Bu oldu Tasoil. Bu da oldu Tasoil, bəli. Qoy köpüyü geçsin, yazsın ona. Köpüyə də fikir vermək lazımdır ya, bəzilərində var. Çünki sürücülər deyirlər onu. Bu 840-dır. Bu 840-dır. Hələ 40-dan da biraz aşağıda, 839-da demək olar. Bəli. Deməli, o birindən, o naməlum dediyimiz hansı ki, o şirkətdən gətirmişlər onu. Bəli, bəli. Fərqlənir onu. Bəli, bu Tasoil ondan fərqlənir. Bunu da 840 deyək. 40-dır, aha. Ay, sol. Bunu da yoxlayaq bir dənə. Bilək burada. O bizə Azərbaycan neçədir? 99. 99, aha. Baxaq görək burada neçədir. Bir
98. 98. Aha. Yəni benzində olduğu kimi bunlarda da biz rəqəmlərin fərqini görürük. Tasoil də 98. 98. Bunun qatqını hansına qatacaqsa onu əvvəlcədən baxaq. Deyim, bunu yoxlayaq, sonra da ötəkək ki, bunda ki... Təzdən qaytaraq ona bir də yoxlayaq. Təzdən qaytaraq ona tökək. Hə, ona göre deyirəm. Böyüklərin birində yoxlayaq. Ya əgər o cihazımız burada göstərəcəksə, o cihaz. O keçəcək ona. Bir dənə yoxlayaraq, hə, o bu hissəsini deyirsiniz də, boğazlığını deyirsiniz. Hə, o ya, biraz bizə şeyliyə sonrasına baxaq. Yaxşı. Aha. Tasoil yoxdur. Tasoil artıq qoya qırağa. Sokara. Sokara keçirir. Tasoilu atıram arxaya ki bizə mane olmasın və çaşdırmasın. Sokar bu götürülüb Nobel prospektindən. Deməli bu belə deyə də Cəmşid Naxçıvan Qərbi liseyindən düşəndə şəhərə tərəf gedəndə yolun sağında olandı, kombinata çatmamış. O sokardı. Yəni bir də o tərəfdə var, ona görə deyirəm. Burada da sadəcə bu köpük məsələsi nə qədər bu düzgündür? Bu dizellərdə köpük var, Raif. Normaldır. Avtomobillərdə yanacaq səni dolduranda da ağzına köpüklüyür o. Hı-hı. Yaxşı. Bunda da eyni şərtlərlə hələ ki düz dayanıb. Düz dayanıb, yaxşıdır. Gəlsin yerim. Yox, görünür, görünür. Aha. 840, o biri kimi. 40, o birisi kimi. Bəli. Eyni onun kimi, biraz da aşağı. Bəli. Eyni tasol kimi, yəni sanki elə eyni yerdən götürülmüş yanacaq kimi. 840-dır və burada da həmin bu bizim aktanometrimiz görək düzdür. Yenə deyirəm, bu birbaşa setan ölçən cihaz sayılmaz, amma yenə də ən azından bizə bir rəqəm verir. Və o rəqəmin fərqinə baxırıq. 98. 98. Deməli, 98. Demək olar ki, bu iki yanacaqlar eynidir. Hələ ki, yəni standart YDM-lərdə olan dizelləri eyni görürük hələ ki. Bir dənəsi fərqlənən onsuz da YDM-dən alınmayıb. Bəli, o da YDM-dən alınmayıb. Onu hansısa şirkətdən gətirmişlər, Salustaya ki, buna, yəni o hər halda bundan üstün sayıldı. İndi onun, nəyə görə üstün idi, onu bilmirəm. Bilmirəm, indi baxır, Avro 6-da mənə elə gəlir ki, çox yağlıq da lazım deyirlər. Lukoil həmişə təriflənən və fərqli olduğunu deyirlər, amma görək nə qədər fərq var. Sarısı birini saxlayın biz şey üçün, ha, Ekto üçün. Çünki elə bunu təzədən yenidən buna tökəcəm. Boşalda boşalda gedirib bayağıdır. Hə, bax bunun ağzı yenidir. Bunu elə yenidən tökəcəm. Buna qaytaraq, çünki bizə lazımdır ki, həm də onu fərqinə baxa bilək. Hətta bizim Alpinin qatqısından da bir əlavə edib setan ədədinin dəyişib-dəyişməməyini baxarıq. Bu köpüklənmir. Bax görürsünüzmü? Bax onu deyirəm. Bax bayaq diz. Bax fikirlə bunda köpük olmadı. Bəlkə o Neptulkadan töymüşü ona görə bilmirəm. Çünki o bayaqlar da ona burdakı o yanacaq alan dostumuz əlavə elədi. Biraz çevirim yoxsa görünür? Yox, görünür. Tam görünür. 800 bu da 40 demək olar ki. 842. 40 biraz fərqlidir. Bir rəqəm təxminən yuxarıdadır. Yəni rəqəm deyəndə söhbət heç xəttdən də getmir. Yəni 40-41 səviyyəsində fərqlənir. Yenidən həmin bu bizim aktanometrlə yoxlayırıq bu Lukoilu. 98. 98. Yəni bu rəqəm eynidir hamısında. Azərbaycan ilə sırf 98. Gəlin belə eləyək, Salusta. Setan booster hansını əlavə edək? İlhan deyilə düz buna. Buna? Hə, və sonra onu da əlavə edəndə aləm qarışmaz bir-birinə, Ektonu. İstəyir, bir dənəsi də vardı. Burada nədir? Bu da Şahol. Bu Şahol. Birində Şahol da yoxlayarıq. Yaxşı. Yax, onu hal-hazırda elək, gəl bu aktanımızı burada yoxlayaq. O birisində baş şeydir, o da yoxlayaq. Bunda setanı yoxlayaq. Bunda setanı yaxşı. Yoxlayaq. Onda bir dənə setan booster, yəni setan dedi qaldıran qatqı. Bilmirəm, dizel cleaner burada ehtiyac var yoxsa yox. İstəyirsə dökərik. Çünki ikisini də birdən qata bilməyəcəyik. Birini seçməliyik. Birini seçməliyik. Onda standart setan adı üzərindədir. Setan dedi artıran qatqıdır. Onu əlavə eləyək, çünki bilmirəm yenə də bu ona bizə dəqiq verəcək yoxsa yox, amma görə ümumiyyətlə rəqəmdə fərq varmı? Çünki setan onun təyinatı ancaq odur. Dizel cleanerdə məsələn deyilir ki, deyilməsə də belə ən azından biz bir, yəni oktanda bunu görmüşük ki, oktanı da qaldırır, amma setan booster bir dənə götürək. Yəni bunu biz həmişə bu yeni nisbətən yeni dizel alanlara üstündə varmı bunun Azərbaycancası? Var. Baxın görürsüz burada yanacağın yanmasını yaxşılaşdıran, əmsalı 5 ədəd artıran 60 litr dizel üçün nəzərdə tutulandı. İndi bunun uyğun buna proporsiyasında nə qədər götürəcək ona da fikir verir. Təxmini də, bir dənə qapağında bir həmin bax bu atacaq. Setan booster qatqısıdır. Hə, biraz ən azı biraz təxmini də olsa bir əlavə eləyək. Nə dəyişir də? Bu necə 98 göstərmişdi, düzdür? 98 göstərmişdi, bəli. Bax görək. Bax, bu qədər bax özünə baxın. Heç olmasa bir qədər fərqlənirmi? Hə, yəni ola bilər çoxdur, ola bilər azdır. Amma ən azından fərqlənirmi? Fərqlənir yoxsa? Sual budur, fərqlənirmi? Çünki bu aydındır ki, 60 litr yanacaq üçündür. Sonra onu mız qoymayın da biz orada baxanda. Yəni biz onu yenə də görək elə nədir bizdə fərq edir. Səhra şəraitində nə edə biliriksə o şərtlərini eləyirik. Ondan sonra bilmirəm bunun bu ancaq setan artırdığına görə biz burada başqa bir şey yoxlaya bilmirik. Təzədən qatılığa sıxlığa qayıda bilmirik. Bizə həmin o rəqəm. Hə. Bax bunda görsə qarışdırdım da, ha gördün? Qarışdıranda köpüyü var idi, amma süzəndə yoxdur. Olmalı idi, ha. Bax görürsən. Süzəndə yoxdur. Hə. Yaxşı, bir də yoxdur. Bunu yoxsa onun ikisində? İkisində də yoxdur. İkisinə də baxaq, görək fərq eləyirmi?
Yani aslında bunun təyinatı bunun için değil, onu bir daha deyirəm. Yok, bu dəyişmədir. Gördüm. Bu dəyişmədir, ayrısı oldu. Ama həmin o oktan ölçən, setan ölçən, görək orada 98'dan farklı bir şey alınır yoxsa yox. Olmasa yeri keçer, o dizel cleaner'a da baxaq. Çünkü bizim için de hansısa formada bir şeye inanmaq ve təsdiqini tapmaq lazımdır. 99 artırdı. Bir rəqam artırdı. Bir 99. Rəqam artırdı. Aha. Bir rəqam artırdı. Hmm. 99. Deməli, hə, yəni... Yo, indi qoy bir dəqiqə rəqam. Bir balacan artırsa görə elə. Nə qədər artırıb? Biraz artıq artıracam. Görüm, həqiqətən də artırım olur, hə, yoxsa yox. Görək, hə, proporsiyadan çox da olanda belə nə fərq eləyəcək? Çünki bizim məqsədimiz odur ki, burada bir dəyişiklik varmı? Yəni bu elə belə adi bir şey deyil də, hər halda satılırsa. Amma dediyim kimi dizel cleaner başqadır. Bir daha bak, görək onu. Yani çok döktük. Kifayet kadar çok döktük. Kifayet kadar çok. Görək elə fərq eləyir eləmir. Bayağı burada bir məqam var. Karıştıranda biraz köpü görüyor. Ama süzəndə o olmur orada. Bak burada var belə. Ama o bizlerde ne köpülür? O bizlerde süzən kimi. İndi bunu şah oyunda da görəcəyik yəqin ki. Baxara bir daha. Ama qaba ki tökəndə fikir verin o köpü yoxdur. İndi o nədir, nəyin əlamətidir onu biz bilmirik. Sadəcə yenə də bir primitiv formada baxırıq və nələrsə müqayisə eləməyə çalışırıq sadəcə. Bir daha yoxlayaq bunu, bu rəqəmin dəyişməyini. Ondan sonra keçəcəyik Şahoyl'da bu dəfə Ekton'u əlavə eləyib baxarıq, görə nəsə fərq varmı orada. Gözür. Deməli, hə. Deməli, nə isə dəyişir. Bəli, nə isə dəyişir. Bu da indi bilmirəm onun setan ədədimi, neydimi, amma üstündə də yazıb görürsən. Yəni bunun təyinatı setan qaldırmaqdır. Bizim də yoxlamaq istədiyimiz fərq elədi, yəni qaldırır setan. Fərq elədi. Bu heç bu yəni bildiyimiz, həmişə haqqında danışdığımız, tövsiyə elədiyimiz qatqımızdır. Bir də Alpinin dizel cleaneri var. O da orada var sağ üstdə. Siz onu süzənə qədər mən göstərim. Ən azından tanış edeyim siz bu Şahoyl ora süzənə qədər. Onu dediğim kimi onu burada yoxlaya bilmərik bu şəraitdə. Oradan bir dənə dizel cleaner mənə zəhmət olmasa. Onlar elə aha. Sarı üstü onu süsün. Bu da Diesel System Cleaner Plus Alpinin. Bunun təyinatında nə yazır? Bütün dizel məliklərdə istifadə üçün yüksək performanslı bir məhsuldur. Common Rail texnologiyası, yəni bildiyimiz bütün müasir dizellərdir. Deməli, nəmliyi xaric edir. Yüksək təzyiqli nasosun effektiv qorumasını təmin edir. Optimal yanacağın atomizasiyasını təmin edir. Bütün yanacaq daşıyan hissələri korroziyadan qoruyur. Bax, belə qeyd olunub. Artan sıxılma var burada. Bax, sarısı artan sıxılma var burada. Artan sıxılma var. Baba bu dəyişməlidir. Görəyin artan sıxılma. Mühərrikin işini yaxşılaşdıran yanacaq sərfiyyatının azaldılması. Bax, bunu qeyd edir və 60-80 litrə. Maraqlı. Bu da haradır? Şahoyl. Bu da Şahoyldur. Şahoyldur. Mehmandarovdakı. Yenə baxaq, amma buna biz Ekto da qatmalıyıq. Buna da hər şey qatacaq. Hələ ki 840 ətrafında standart yedirlər hamısı. Elə bu deyil. Ağzını çevirə bilirik. Bir dənə də çevirək bu yana. 840. Yani o değişmir. Hamsında eyni cürdü. Kalır bizim orada əlavələrimiz. İndi gəlin ona bir Ekto əlavə eləyək. Yok, bir dənə sitən yoxlayaq bundan. Ha, bunu da setan dediyimiz yani rəqəm də indi nəyinsə rəqəmdə ona baxaq. Ümid edirik ki bu setandır. Amma nə olduğunu bilmirik. Nə deyirsən de də? Hər halda o dəyişir də, məsələ budur. 98. Bu da norma. Deməli Salus da bütün YDM-lərdə 98 çıxdı. 98-dir. Bir dənə o fərqlidə başqa çıxdı. Bir də Avropada bir rəqəm yuxarı çıxdı. Yox, Avropada 100 çıxdı. 2 rəqəm fərq var. 2 rəqəm fərq var. İndi biz buna həmin o Ekto deyilən əlavəni eləyək. Görə nə kimi dəyişir. Görə nə fərq eləyir. Çünki hələ ki Ekto başqa harda var? Ekto yalnız Lukoil'lardır. Ancaq Lukoil'dir ki, mən Ekto qatıram, amma bilmirəm bu o Ekto'dur mu, o deyil mi? Sağ üstündə onu tapıb, həmin o Ekto deyilən qatqını, bunu da proporsiyasını bilmirəm. Təxminən bəs deyil. Bilmirəm. Ən azından yenə də bir... Ən azından fərq olmalıdır. Yəni, bizə lazımdır ki, görə fərq edir yoxsa yox. Lap biraz da əlavə edək, fərqi yoxdur. Hə? Qoy baxa görə nə kimi dəyişdi. Bu nəyi dəyişməlidir orada? Bilmirəm, yağlılığı qatlığı nə? Bir dənə fikir verin, sarısı. Bax, bunu əlavə elədiniz. Bunun rəngi biz nəyə oxşadı indi? Birinci var idi, o dedi şirkətdən veriblər, firmadan. Naməlumun rəngini oxşadı. Fikir verin. Bayaqkinin rəngi belə idi. Sarı idi. 95-in rəngi idi. Bu oldu həmin o birinci baxdığımız yanacağın rəngine. Hansı ki o yəqin elə Ekto'lu imiş. Deməli o 99 verəcək ona hardasa. Sıxlığı eləmiş. Hə. Çevir bir yana. 800, yoxsa sıxlığı da dəyişdi burada. Bir, hə, 1-2 də olsa dəyişdi. Hə, təbii də o, nə tökmüş ki ona heç nə, biraz şey tökmüş ki. 2 də olsa dəyişdi, bax. 840 orada qaldı, 2 dəyişdi. 42-43 səviyyəsinə çatdı hardasa. Fikir verin, az qalır o 45 yarı xətt var, ona çatsın. Yox, dəyişdi, sıxlığı dəyişdi. Hə. İstəsən ver şeydən... Dizel cleaner olsun, amma istəyirdim bir dənə o rəqəmə də baxaq bir daha. Rəqəmə də baxaq, bu nə qədər dəyişəcək onu, elə təzədən onda qaytarmaq. Bu 98 idi, düzdürmü? Bəli. Görün nə dəyişir burada.
100. Dəyişdi. Deməli ekran da onu da dəyişdi. Ekran demək. İndi görə bu nə edəcək ona? Düzdür, təmiz olsaydı lap yaxşı olardı, başqa yanacaq, amma bunun əlavəsi kimi eləyir bunu. Həmin o dediyim diesel cleaner-ı buradan ağzını açıram ki, sonra kimsə buna da mız qoymasın. Yenə də təxmini tökəcəm. Hətta biraz çox əlavə eləmək istəyirəm. Bəs niyə çox əlavə eləyirsən? Nəyə görə? Çünki bu artıq belə deyir, üzərində əməliyyat aparılmış yanacaqdır. Ona görə istəyirəm görüm daha bir fərqli rəng bir şey alacağıq oradan yoxsa yox. Bir dənə yaxşı qarışdırırıq. Bu demək olar ki sonuncu eksperimentimizdir hazırda. Əlimizdə başqa yanacaq da qalmır. Yəni gəldiyimiz qənaət budur ki, bizim YDM-lərdəkilər hamısı eyni cürdür, amma bu əlavələr bizə nəsə fərq verdi. Ekto da bizə fərqi göstərdi. Setan Booster da verdi, Avropa da verdi. Bir də qaldır həmin bu diesel cleaner-dır. Düzdür, diesel cleaner-də setan artıracaq deyə bir iddia yoxdur. Düzdür. Amma sıxılma məsələsi ki var, ona baxmalıyıq. Elə bizim də 2-3 dəqiqəlik demək olar ki, hazırda vaxtımız qalır. Bununla da yanacağımızın dənə sıxlığını yoxlayaq. Sıxlıq görünür. Görünür. Elə çox da yox. Dəyişmədi. Dəyişmədi. Dəyişmədi, yox. Dəyişmədi. Onun üçün deyirəm ki, kaş bizdə bir təmiz yanacaq olardı. Hərarəti də hardasa yenə də 30-dur. Aha. Təzdən ona baxardıq təmiz yanacağına, amma o artıq yoxdur. Hamısı orada həftə bezər olub qarışıb. Yox, belə yoxlayaq görək burada nə dəyişib. Bu 100 idi. Bu 100, yox, 102 olmuşdu. Hə? Bayaq 102-yə qalxdı da bizi yoxlayanda. Baxaq görə indi neçədir? 100, 100 olmuşdu. 100. Yenə də 100, yenə də dəyişmədi. Dəyişmədi, aha. Deməli, görə onun tərkibində su parçalama var. Onun ünvanı tamamilə başqadır. Hə, onu hə, onun üçün deyirəm. Yəni burada bir dənə məqam var Salusta, ikisinin üzərində yazılanlarda. Bunda yazır ki, məhsul əməliyyat zamanı işləyir. Yəni bu effektini o yanan momentdə. Yəni əməliyyat hansıdır? Yanan. Bu bunda bu əlavə var ki, məhsul əməliyyat zamanı işləməyə başlayır. Yəni bu belə çöldə yoxlayanda, amma setan bu sırada bu söz yoxdur. Setanda bu yoxdur deyə biz onu sadəcə qarışdırmaqla hazırda fərqi görə bildik. Deməli bu işini görür işləyəndə. Bu isə hətta belə adi eksperiment vaxtında bizə bəlli bir nəticəni verir. Bu qədər nəyimiz qaldı? Heç nə. Yəni nə baxmaq, nəyə baxa biliriksə baxdıq. Baxdıq. Sizdə də bir fikir formalaşdı. Bir dənə Avropa dizeli kaş ki daha çox olardı. Daha çox olardı. Onda bir sənin sərsindən 6-700 qram ancaq çıxartmışıq. Amma rəqəmin fərqini gördük. Çıxardarıqsa onu da sizinlə paylaşacağıq. Belə bu qədər. Bu da yəni göstərə bildiyimizdir. Yenə də qərarı özünüz verin. Nəyisə burada ittiham eləmək istəmirik, nəyisə də əksinə ya tərifləmək istəmirik. Sadəcə ən azından bir eksperiment apardıq ki nə var nə yox. Baxdınız özünüz və salam. Bizdən bu qədər. Görüşərik.